döyüşte neler olunur ki? Ben var güvenle müdafiye olunurdum. Orada çok dumanlı, tozanak, ses güylüydü. Bana zerbeler indirilirdi. Bilmirəm, olabilsin. Ben müdafiye olunmak için cevap zerbesi vurmuşam. Yaddaşın qayıtdı. He. Çok yaxşı. İndi sen bana cevap ver. Niye Tanrı imkan verir ki insanlar birbiriyle vuruşsun? Ah, o kudretlidir. Yeri o yaradıb, hayatın mənbəyi odur. Bəs niye o bu qırğına son koymadı? Niye? Niye? Məyər müharibələr o başlayıb? Yox. O? Ama o dayandıra bilərdi. Yoxsa onun hoşuna gəlir. Hoşuna gəlir. İnsanlar ondan ötürü birbirini doğrayır. Dəlik deşik eləyir. Ondan ötürü? He, ondan ötürü. Biz onun namına vuruşur, öldürür, ölümə gedirdik. Doğrudan. Məni sevənlərə, ardımca gəl. Məni sevənlərə, ardımca gəl. Burada Tanrı'ya ait söz var. Janna, itiraf elə. Sən özünə görə vuruşmusan. Yox. Ama ben müdafi olunmağa mecbur olurdum. Hayatını korumak herkesin ihtiyarındadır. Ya senin fikrince ben özümü öldürmeye imkan vermeliydim? Yok yok, düzdür Janna. Sen bağışlanırsan, senin mahvettiğin adamların ekseriyeti buna layıktır. Yok, öyle değil. Ben hemşe demişim ki, birbirini öldürmekle biz sülhe nail olmalıyız. Razıyam. İngiltere ile sülhü yalnız silah gücünü almak olar. Razı değilim. Sen gah birini, gah diğerini təsdiq edirsən. Sen niye? Niye sen beni incidirsen? Mene əzab vermekten həzz alırsan? Ah, həzz. Əzablı həzzin arasından keçen səddi ayırmak çok da asan değil. Adamları öldürəndə sen ne hiss eləyirdin? Janna. Mən heç vaxt əzab verməyi xoşlamamışam. Heç vaxt. Doğrudan? Məni azad elə. Sən azad olacaqsan. Olacaqsan. Hamı gəlibsə başlaya bilərik. Daha uzatmaq olmaz. Elədir. Başlayaq. Janna, o benim Hristiyan bacımdır. Biz hakimler ve hakimlerin müşavirleri ədalətli hüküm vermek istəyirik. Alimlerin rəyini öyrənmək üçün biz senin işini Paris Üniversitesi'ne göndermiştik. Alimler de bizim kimi əmindiler ki, sen ağır, çok ağır günahlar törətmisən. Senden ricam var, onların rəyini maddə maddə dinlə və dərk elə. Maddə 1. Tanrının əmriyle sən uzun müddət kişi paltarı giyinib, saçını kəstirmisən ki, döyüşçülərdən heç nə ilə seçilməyəsən. Bununla əlaqədar alimlər qərara gəliblər. Məni tərk eləmə, yalvarıram. Axı, hardasan? Yalvarıram, cavab ver. Yoxsa bu senin iradendi. Senin isteğin nedi? Benim ölmeyimi istiyorsan, tövbe etmeden. Nihayet madde 12. Sen deyirdin ki, müqəddəs kilsəyə tabi olmayacaksan. Senin için Tanrının iradəsi daha önemlidir. Bununla əlaqədar biz qərara gəlmişik ki, sən kilsəni nüfuzdan salırsan. Səni həqiqət yolunu azmış kafir elan etməliyik. İblislə əlbir olan cadugar kafir. Kasıblar ona müqəddəs kimi ehtiram edirlər. Janna, kilsə adından sənə yalvarıram, fikirləş. Öz günahlı niyyətlərini, yanlış görüntülərini inkar elə. Bu tövbə fərmanını imzala. Xahiş eləyirəm. Əgər kilsə tələb edir ki, mən
Mən gördüklərimin yanlışlığını itiraf edeyim. Onda mən belə kilsəni heç qəbul eləmirəm. Başlayın. Dayanın. Canlı, buna qol çək. Niyə başa düşmürsən, mən səni xilas eləmək istəyirəm. Bilirəm, mən günahlarımı etiraf eləmək istəyirəm. Yaxşı, mən özüm günahlarını bağışlayaram. Bəs mən, mənə, olar, mən ibadətdə ola bilərəm. Əlbəttə olarsan, əlbəttə, bircə qol çək, elə indi. Janna, qol çəkmə sənin borcundur. Üstündəki buxovları açarlar, eşidirsən? Çəkdiyini dərk eləyirsən. Sən öz əqidəni inkar elədin. Mən bunu istəmirdim. Kağız yalandı, illüziyadı. Düzdür? Yox, yox. O mənə dedi ki, mən tövbə eləyə bilərəm. O səni yox, sən onu tərk elədin. Bunu... Mən bunu geri götürə bilərəm. Heç nədən heyfslənmə. Yox. Mənə verin. Qaytarın. Qaytarın mənə. Qaytarın. Aparın onu.